Birinci Vizeprezident Mehriban Əliyeva da Tokyo 2020 16-cı yay Paralimpiya oyunlarında Azərbaycanı təmsil edən idmançıları təbrik edib, Instagram hesabında paylaşım edən Mehriban Əliyeva qızıl və bürünç medal qazanan idmançılarımızın mükəmməl fiziki hazırlıq və yenilməz qələbə əzmi nümayiş etdirərək Azərbaycanı layiqincə təmsil etdiklərini vurğulayıb. Qeyd edib ki, Paralimpiyada ölkəmizi təmsil edən idmançılarımızın əldə etdiyi yüksək nəticələr onların bacarığının əla səviyyədə hazırlığının, məqsəd yönlülüyünün və iradəli olmalarının əyani sübutudur. Birinci Vitse-prezident paralimpiyaçılarımıza mükəmməl can sağlığı, yeni nailiyyətlər diləyərək ən xoş arzularını çatdırıb.